öz istəyimizə doğru. Kiçik bir dəyişiklik etmişik, belə ki, əvvəl 91 kilogramda mübarizəmiz olacaq, sonra 85 kilogram. Daha maraqlı görüşü bir qədər sonra hesablamışıq. Odur ki, ən ağır şəkili boksçular ringə dəvət edirəm, Venky Mumbai Fighters'dan Koon! En ağır şekilde boksçu rakibin heyetinden. Dedim ki tüm parma zero de herkesi fıntış de mutlu düşün. Yol sapın o disansı da bozdu herkesi her koşuş ke mutlu düşün. Düşmanı ki canını peca ki puski her sağdış ke mutlu düşün. Her verisi neke anlar. Alkışlayan Koon! Hatırlayırsınız, birinci görüşdə də rəqib boksçumuz belə bir dairə vurmuşdu mənim ətrafımda. İndi görək nə olacaq, amma güclü rəqibdir. Mən sizə deyirəm ki, şəxsən mən bizim Baku Fires'in boksçunun yerində olmaq istəməzdim. Beləliklə, gəlin güclü alkışlayaq ki, görün kimlə mübarizə aparacaq. Deniz Poyatsyka! Kula qarşı mübarizə aparacaq. Mən sizə ring hakimi təqdim edirəm. Referi René Just. Slovakiya. Rəqib boksçu dua edir. Biz uğurlar arzu edirik deyinsə, çünki çətin bir görüş olacaq, hiss olunur. Ağır çəkili boksçularımız və biz birinci raundu elan edirik. Daha ən az iki görüş gözləyib bizləri və biz birinci raundu başlayıb. Thank you.
Seconds out, round number two, ikinci round. Out, round number three, üçüncü round. Thank you.
Hey. Stop. Dördüncü round. Oh!
Second round, round number five. Beşinci round. Boksunu Azerbaycan azarkeşi həmişə olduğu kimi bu gündən möhtəşəmdir. Siz ən yaxşı sözlərə layiqsiz. Beləliklə birinci hakim Joshuan 48-46 48-46. Yardu 46-48 46-48. Yardfri üçüncü hakim 48-46 48-46. Galip geldi. Deniz Poyatsyka!